Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə Məlik Həsənov küçəsində 91 marşrutundan 200-250 metr məsafədə bir həyətdə iki evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Qiymətini də videonun dəqiqələrində sizə təqdim edəcəm. Sesal Əmlak və Biləcər Əmlak kanalına daxil olun. Videolar bölməsində həm mənzillərimiz, həm də həyət evlərini tapa bilərsiniz. Bu ev, yəni birinci göstərdiyim ev 3 otaqlıdır, bu ev də 1 otaqlıdır. Bu ev 1 otaqlı evi, evi yəsəm ki, kirayə verib, sadəcə satışa çıxdığı üçün ev kirayəçini evdən çıxardıb, yəni hal-hazırda ev boşdur. Demək ki, çəyin bir evin, bir otaqlı evlə tanış olağım. Burada girən kimi bir mətbəxtdir, hazır. Burada bir geniş bir otaqdır. Təmiri vəziyyətdədir. Burada ayrıca bir qladaq çöp kimi bir boş yerdir. Burada da sol tərəfdə də bir sanuzeldir. Yəni hamamla sanitar qovşağı bir yerdədir. Tam təmiri vəziyyətdədir. Demək, hörmətli izləyicilər, ev Ağsaraya yaxındır, məktəblərə yaxındır, Maşda yaxındır. Qapının ağzına qədər asfaltdır. Maşınlıq həyəti var, oturmağı yeri var. Həyətində yüngül var, güllü çiçəklidir. Keçən ildə 3 otaqlı evlə içinlə tanış olağın. 1 otaqlı ilə tanış olduq. Demək, burada evin çöl hissəsində balkon hissəsidir. Yüngül var, istirahət üçün bir nəzərdə tutulmuş bir balkon düzəldilib. Yan tərəfləri açıqdır. Qeyd edirəm, qapının ağzına qədər də asfaltlı, mərkəzə yaxın yerdə yerləşir. Burada əlavə qladovkasıdır. Burada əlavə, burada qladovka yaradıblar. Keçən indi evin içinə. Ev tam təmirli vəziyyətdədir. Demək, bura giriş hissəsidir. Ev təmirli vəziyyətdədir. Girişdən buradan, sağ tərəfdə burada sanuzel. Burada təmir vəziyyətdədir. Buradan birbaşa giriş zala. Geniş bir zalı var. Yeni 4 metrənin hardasa təxminən 6-7 metr olar uzunluğu. Tam təmir vəziyyətdədir. Ətraflı çəkirəm, diqqətlə baxın. Hörmətli izləyicilər, demək ki, bu evi əşyalı da sata bilər, amma ben qiymətini sizə əşyasız deyəcəm, qeyd eləyəcəm. Bu evin qiyməti 88 min, start qiymətli, real alıcı olsa endirim olacaq. Amma mebel qarşıq da satır, içi əşyalı da satır, onun üzü danışıqlardan asıldı, evi əsinə sizi görüşləndə başlayışı nömrünə əlaqə saxlamaq lazımdır. Ətraflı bir də ətraflı yeni çəkim, diqqətlə baxın. Keçən burada adamla tanış olağın. Burada da yenə bir 20 kvadratlıq yenə bir yataq otağıdır. Bu mebelləri özü zakaz yığılmış mebellərdir. Sağlam vəziyyətdədir. Tam təmiri vəziyyətdədir. Qeyd edirəm, evin qiyməti 88 mindir. Start qiymətdir. Keçən buradan mətbəxinə. Demək, burada da bir mətbəxtdir. Mətbəx də rahat, 12-14 kvadrat olar. Geniş bir mətbəxi var. Tam təmiri vəziyyətdədir. Mətbəx mebelləri də sağlam vəziyyətdədir. Demək, zal 30 kvadrat. 2 otaqlarda, yataq otaqlarda hərəsi 20-20 kvadrat. Ev çox geniş evdir. Qeyd edirəm, 2 ev, 1 həyətdə 88 min. Real alıcı olsa aşağı yerdə var, endirim olacaq. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.